Salam əziz dəyərli izləyicilər. Bu gün sizə Oğlaq bürcündə olanlar üçün görək nə çıxır əzizlərim. azizlərim bax oğla bürcündə olanlar birləri sizi izləyir diqqətli olun. Arxadan sizə oyun oynamaq istəyir. Biraz diqqətli olun bu həftə azizlərim. Həyatınız rəngarən, gözəl həyat sizi gələcəyinizi gözləyir inşallah. Şanslarınız olacaq, fürsətləriniz olacaq. Sevgi həyatınızda çox faydalı, yəni faydalı olmağınız, dəyərli olmağınızı yəni qarşı tərəf bunu hiss edəcək. amma qarşı tərəfdən bir az çəkdiyini zəhmət onun qarşısında yəni sevgi ilə yanaşırsınız qayğı ilə yanaşırsınız amma hər də özünüzə qarşı bir az qarşılığın görməyəndə biraz sizə təsir eləyə bilər. Amma oturub bir yerdə danışıb bunu həll edəcəksiniz. Yeni iş görüşmələriniz olacaq. Birisi sizin haqqınızda e, qəlbinə biraz vəsfəslər sala bilər, yəni e, nə isə gətirib bir söhbət çatdıra bilər. Biraz araşdırın, ondan sonra güvənin. Yəni birlər də sizin haqqınızda çox yanlış düşünür. Qısqanclıqlar, gərginliklər ola bilər. Nə qədər maddi vəsait önəmli olsa da, siz üçün sevgi həyatınıza üstünlük verirsiniz, əzizlərim. Tək qalmaq istəmirsiniz. Evliyə doğru getdi bir evliyə doğru yediş ola biləcək birlərlər üçün. Bax, birlərləri sizi çox yorur, həttən artıq yorur. Bəzi keçmişdə olan itkilərinizi də belə düşünürsünüz. Psixoloq olaraq yorulmusunuz bəziləriniz. Yəni bir, bir mirasla bağlı sizə qalmış, amma sizə vermək istəməyənlər var, saxlayıblar bu məsələləri hələ. Amma 6 ayın içində ortaya çıxacaq hər şey, hər həqiqətlər. Hər şeydə siz bacaracaqsınız öz bacarığınızla. Öz bacarığınızla aktiv olaraq hərəkət edəcəksiniz. Bir məhkəmə işi əgər sonu olmayıbsa, onun haqqında xəbərlər olacaq. Bəzilərinizin də sevgi həyatında sürprizlərlə qarşılaşacaq alışqanlıqdan biraz uzaq durmaq istəyəcəksiniz. Bir bir neçə şeylərin nöqtəsini qoymaq istəyəcəksiniz. Tək olanlar sevgi həyatınızda sürprizlər olacaq, gözəl bir insanlar həyatınıza gələ bilər. Əvvəl dost kimi ola bilər, sonra sevgiyə çevrilə bilər. Gözəl bir sevgi yaşayacaqsınız, şükür edəcəksiniz kimi sevgiyə. Sevinç göz yaşınız ola bilər. Biraz birləriniz depressiyaya girmisiniz elə bir sizi elə bir təhqir edən və ya övladınızımı və ailədən birlərini təhqir edən edəndən qutaracaxsınız elə bir A hərfi ilə h hərfinin söhbət edəcəksiniz. Sizi rahatlaşdıra bilər öz sözlərlə, gözəl kəlmələrlə. Ən çıxışlar olacaq. İş yerində bir dəqiq söhbət edəcəksiniz qarşı tərəflə. Yüksəlməyə doğru gedəcəksiniz. Sizin bu yüksəlməyə doğru getməyinizə biraz paxıllıq edənlər ola biləcək. Bunu hiss edib biləcəksiniz t hərfi sizdən üzr istəyə bilər. Rəsmi yerlərdən, dövlət qapısından e, yəni bir gözəl bir xəbərlər, gözəl bir gəlişmələriniz ola bilə biləcək. Uzun müddət müalicə alıb, elə bir ki, övlad həsrətini çəkən birilərin bax çox sevinəcəksiniz, övlad xəbərinə sevinəcəksiniz. E, çox insan ətrafında, qohumlar, əqrabalar, yaxınların çox bu hamiləlik xəbərini çox sevinəcəklər. Bax, birilər elə bir yataqdadır, xəstədirmi. Elə bir sizə çox dualar eləyir, özü üçün də, siz üçün də çox dualar eləyir ki, yəni qabağa doğru gedəsiz, hər şey yaxşı olasınız deyə. Bəlkə də bilirsiz, sizə çox yaxın bir insandır. Gözəl xəbər, gözəl gəlişmələrini sizi çox sevindirəcək. Maşın almaq istəyirsiniz, elə bir bir cütlük var, elə bir ailə içindən ayrılmaq istəyir dərəcəsinə, ayrılmaq dərəcəsinə çata bilər onların arasında mehribancılıq və ya onların arasında e, yəni orta yolu siz tapacaqsınız. Rahat olacaqsınız, onlar da rahatlaşacaqlar. O bir-birlərinin sizə borcu var. O borcu alacaqsınız. Alan, alandan sonra o qədər dərindən nəfəs alacaqsınız ki, mən bir daha heç kəsə borc vermərəm. Çox yorulduz bu pulu əlinizə alana qədər və ya əgər sizə bor borcu olanlar bəziləri var ki, yəni biraz zamanla borcunuzu qaytaracaq və sizin kiməsə borcunuz varsa, onu düzüb qoşub verəcəksiniz Allahın köməyi ilə. Stressləriniz var, sıxıntılarınız ola bilər. Hər şey göründüyü kimi deildir. E, yəni qarşı tərəfə bildirəcəksən. Özünü yaxşı göstərənlər var ətrafınızda. Yəni biraz diqqətli olun əzizlərim. Bir yerə getmək üçün mücadilələr edəcəksiniz. Sizə dəstək olanlar olacaq ətrafınızda. Bax, bəziləri sizi qıra bilər. Bir sözü ilə e, yəni qırıla bilərsiniz. E, yəni çalışın diqqət edin ki, o bir kəlmə söz sizə deyilməmək üçün diqqətli olun. Bütün sıxıntılarınızı həll edəcəksiniz əzizlərim, ikilikdə qalmamaq üçün e, məntiqli düşünəcəksiniz qarşılıqlı söhbətlər ola biləcək. Fərqli söhbətlər deyəcəksiniz bir-birinizə qarşı tərəflən. 3-4 xəbər olacaq sizə. Bax, uzun yolunuz var elə bir. Həyat yoldaşın elə belə sənin qəlbini qıra bilər, amma sonra da ürəyini alaraq üzr istəyə bilər. Narahat olmayın öz bacarığınızla heç kimə əyilməyəcəksiniz, irəliyə doğru gedəcəksiniz. Burada qız istəmə, qız vermə ola biləcək bir aktivlik olacaq. Öz gözəlliyinizə biraz da gözəllik qata biləcəksiniz. Ailədə sağlamlıqla bağlı bir xəbər olacaq. Yəni ola bilər ki, yatandığınızdan da bəlkə də çoxdan xəstədir, müalicə alır, amma gözəl bir xəbər sizi ə, ümidləndirərək, irə, yəni çox sevinəcəksiniz birləri evlənmək istədiyini hətta dilə gətirə biləcək. Ailəniz tapdığı birləri bir qız istəyəcək, bir qız bəyənəcək. Yəni onu istəmək istəməyə siz də razılaşacaqsınız. Əlinizdən biraz xərcləriniz çıxa biləcək, biraz pullarınız çıxacaq. Diqqətli olun. Yəni bu həftədə xərclərinizə boş-boş xərclər, yəni boş şeylərə xərc tökməyin, çox çalışın. Həyatda elə bir ki, oturub fikirləşirsiniz, iç dünyanla danışırsınız ki, nə etmişəm səniyə qədər sevdiyim üçün etmişəm, ya sevdiyim ailə üçün etmişəm, sevdiyim qarşımdakı sevgilim üçün etmişəm. Amma nə qədər sevdiklərim üçün ə, hər şey etdimsə, sayğı görmədim, sıxıntı gördüm, sıxıntılarla mənə dəstək olunmamış gördüm. Bax, belə bir düşüncələr içində ola biləcəksiniz ni sizə qarşı bəzi haqsızlıqlar olub Allahə həvalə etmisiniz. Canınızı incidən e, birləri sizə dön, dönmək istəyəcək, sizə tərəf dönəcək. Yəni qəbul etmək sizdən asılı ola biləcək. Bir sevgi həyatınızda hərəkətlənmə ola biləcək. Bax, burda e, biraz cəsur davranacaqsınız. E, yəni bir az da bax canınız sıxla bilər, canınız ağrıya bilər. Maddi e, vəsait gözlədiyiniz varsa söz verilib, amma hələ ki ortada bir şey yoxdur. E, Çalsın, geri addım atmayın, gözlüyin, səbrliyin, irəli addım atın. Heç nə ilə də maraqlanmayın. Çünki bax burda birləş sizə söz vermiş, amma ona qarşı sizin içinizdə kin yarana bilər, hiss edə bilərsiniz. E, yəni söz veribsə niyə sözünü etmir? Yəni uzaqlaşa bilərsiz, amma yəni biraz səbirliyin. 19-u iş həyatınızda biraz gərginliklərə diqqət edin əzizlərim. 19-undan sonra gözəl fürsətləriniz ola bilər, rahatlanma ola biləcəksiniz üçün kimsəni qırmadan biraz səbrli olun. Çünki aydınlanmalar olacaq həyatınızda. Maddi vəsaitlə ilə bağlı şanslı dönəmə addım atacaqsınız bəziləriniz. 20-si ilə 30-u arasında bir rahatlanma, bir yüksəlmə, işə yeni işə başlama, ortalıq işlərləmə. Bir az bax görürsüz ki, yenə deyirəm ki, bax biraz səssiz qalsanız yaxşı olar. Bir iclas, bir işdə toplanıb elə bir bir iclasmə edəcəklər qarşıqlı söhbətlər olacaq. Çalışın o qarşıqlı söhbətlərə girişməyin. Sakit durun. Yəni övladların arasında da nə isə gərginliklər ola bilər aranızda. Çalışın, yəni bax mərhəmətlisiniz, safsınız, əliniz açıqdır, amma anidən əsəbləşib, yəni ifadənizi kimlərəsə qıra bilərsiz öz ifadənizlə. Yəni özünüzə də ziyan vura bilərsiniz. Bax burda Övladlarınızın sizdən heç bir şey gizləmədiyini görəcəksiniz. Bir dost kimi sizinlə söhbət apara bilərlər. Övladınızla dost olmaq istəyəcəksiniz. Yəni istəyəcəksiniz belədir ki, yəni dost kimi hərdən dost kimi olursuz. Hərdən də o qədər şişiniz başınız qarışıq olur. Hətta övladları belə oturub onlarla vaxt keçirə bilmirsiniz. Ortalıq işlərində bəzənlərinizdə çətinliklər ola bilər, amma yavaş-yavaş o çətinliklər keçib gedəcək. Biraz maddi vəsaitlə bağlı ümütsüzlükləriniz var, fikir verin. Yəni o ümütsüzlükləri geridə qoyun əzizlərim amma gözəl şanslarınız olacaq. Narahat olmayın. Biraz evə sinirli gələ bilərsiniz. İçinizdə biraz gərginlik, biraz işdə qarma-qarşılıq ola bilər. O sinirlə evə gələ bilərsiniz. Çalışın o üçün. Bayırda olan bayırda, işdə olan işdə qalsın. Aliyə qarşı üzr istirəm qat-qat, yəni yol göstərmirəm. Bir məsləhət kimi deyirəm ki, yəni Aliyə içində girirsizsə biraz o öfkənizi geridə qoyun, bildirməyin. Unsuz o <coughs> bəzi işlər var ki, Əsəbləşsəz də düzəldə bilməyəcəksiz. E, yəni düzəltsəz də düşüncələrlə Məntiqinə, məntiqlə düşünərək yavaş-yavaş həyata keçirə biləcəksiniz. Amma bax bəzilərinizdə burada çıxır ki, əzizlərim, işləriniz elə bir ki, tam yaxşı getmək əvəzinə elə bir bir az gedirdi, yaxşı sevinirdiniz. Amma tərsinə gedir, öz başınıza hiss edirsiniz. Bax bəziləriniz burada övladınızdır bəlkə də, bəlkə də özünüzsünüz. Üzəşdirəm qat-qat sizlərdən pis alışqanlıq, yəni içki mi içirsiniz, siqaret mi çəkirsiniz. Bax o Elə bir içəndən sonra öz beyninizi bax kişi fiquru çıxdı burdakı. Beyninizi toparlaya bilmirsiniz. Düz düşünə bilmirsiniz. Düş, düz düşündüyünüz düşüncələri belə qavrayıb bir yerə toparlaya bilmirsiniz. Ona görə çalışın ki, onlardan uzaq durun. Çünki onlar ə, o vərdiş sizi uçuruma apara bilər. Bax burada çıxır. Yəni sıfıra çata bilərsiniz. Hər şeyinizi itirə bilərsiniz. Beyninizdə, ağlınızda birləri var, ürəyinizi qırıb, amma ürəyiniz onun yanındadır. Böyük bir sevginiz var. Ona, onu unuda bilmirsiniz. Burada bax, həyat yoldaşının bəzi tənbəlliyi, bəzi durub dərinin iş görməməyi sizi çox yorur, çox incidir. Çox sıxılırsınız. Bax, qadındır burada göz yaşları var artıq deyə də bilmirsiniz yorulmusunuz hər işində ancaq özünüz qaçırsınız özünüz edirsiniz artıq həyat yoldaşınızla danışanda belə qorxu keçirirsən evdə elə bir ailə içindən biriləri müalicə alır və ya ola bilər böyrəyi ilə bağlı ya qarından aşağıda üzr istirirəm. Yəni böyrəyi ilə də ola bilər və ya qarın nahilələrindən ola bilər. Bir müalicə alacaq, həkimə müraciət olacaq. Çünki anidən sancılar ola bilər. O sancılar ona təsir edib, yəni həkimə müraciət edəcək. Həkimə inşallah ki yavaş-yavaş yaxşı olacaq. Biriləri vəzifəsini dəyişəcək. Yəni ola bilər başqa işə keçəcəydiniz, iş başqa işə keçə biləcəksiniz. Ürəylə hər bir işinizə ürəylə yanaşın. Biriləri arxandan oyun oynaya bilər. Biraz diqqətli olun, əzizlərim. Bir işiniz çox sakit, çox yavaş gedir həttən artıq yavaş gedir. Bir itkiniz ola bilər. İt Biz biraz diqqətli olun bu həftə. Evinizdənmi və ya iş yerinizdən? Nəysə bir itkiniz ola bilər. Adında D hərfi -hə, harasa ıı, sizə üzər sizin arxanızdan nə isə sizin yolunuzda bağlılıq etmək istəyənlər var. İnşallah ki, bunu bacarmayacaqlar. Yeni işlər, yeni görüşlər, yeni iş görüşmələri də olacaq. Yəni burada gözəl şeylər çıxdı, düzdür? Biraz sıxıntılarınız var, amma bu sıxıntıları add edəcəksiniz inşallah. Diqqətinizə görə var olun. Sağ olun.